Bu həqiqətdir. Bu müvəqqəti dünyadan bir gün biz də gedəcəyik. Amma çalışağın, bu kiçik qısa ömürdə Allah bizə bəxş etdiyi bu dəyərli ömürdə Allah bizdən istədiyi kimi yaşayaq. Çünki biz bir daha geri qayıtmayacaq və indi bilə-bilə etdiyimiz səhvləri bizə möhlət verilməyəcək. Biz dünyaya gələk, bir də özümüzü bağışlada bilək. Allahın rəhmət qapısı hər zaman yaratdığı bəndələrinin üzünə açıqdır. Çünki o rəhmandır, rəhimdir, lətifdir, çox lütfkardır. Odur ki, bütün xəta və nöqsanlarımıza görə, günahlarımıza görə istiğfar edək. Astağfurullah Rabbi və ətubu iləyək deyək. İnnallaha tavvabun, Allah çünki tövbələri qəbul edəndir.